Real sədri İlqar Məmmədov bəraət aldı. Ali Məhkəmənin bugün keçirilən plenum iclasında qərar qəbul edilib. Qərara əsasən, Ali Məhkəmənin cinayət kollegiyasının, Şəki Apellyasiya Məhkəməsinin qərarı və Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ləğv edilib. Həmin cinayət işinin icraatı da bəraət verici əsaslarla xitam verilib. Plenum İlqar Məmmədovun həbsdə qaldığı müddətə görə mənəvi təzminat təmin edib. Mənəvi təminatın məbləği 234 min manatdır. Qeyd edək ki, İlqar Məmmədov 2013-cü il yanvar ayının 24-də İsmayıllıda baş vermiş kütləvi ixtişaşların təşkilində ittiham olub. Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 7 il azadlıqdan məhrum edilib. O, 2018-ci il avqustun 13-də şərt azadlığa buraxılıb. Partiyanın digər üzvü Rəsul Cəfərov da bəraətdən. Ona isə 57 400 min manat mənəvi təzminat ödənilməsi barədə qərar çıxarılıb.